Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâiki ecma'in. Ba'isil enbiyâi vel mursalin. Hâlikis semâvâti vel arazin. Summes salâtu ve selâmu alâ seyyidina ve nebiyyina ve mevlânâ. Ebil Gâsimi Mustafa Muhammed sallallahu aleyhi ve âlihi ve sellem. Ve âlihi tayyibine tahirine el-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in minel ana ila qiyami yevmiddin. İmam Seccad aleyhisselam hadislerinin birinde müminin alametlerini sayır, hususiyetlerini gösterir. Buyurur, alametu mu'mini khams. Müminin 5 əlaməti var. Mümin olmağın 5 əlaməti var. Əgər müminə qiymət vermək istəyirsinizsə, onun bu 5 xüsusiyyətinə diqqət eləməlisiniz. Müminə qiymət vermək istəyirsənsə, onun imanını bu 5 cəhətdən imtihan elə, yoxla. Qur'an-ı Kerimdə Allah surənin surələrin adının birini müminin surəsi qoyub. Bizim rəvayətlərimizdə, hədislərimizdə ayrıca mövzu var müminlər barəsində, müminin sifətləri barəsində. İmam Səccad əleyhissalam buyurur, 5 dənə əlaməti var. İmanı yoxlamaq istəyirsənsə, ki, mənim imanım hansı dərəcədədir, onun 5 dənə əlaməti var ki, onunla yoxlaya bilərsən. Əgər bu 5 əlamət səndə varsa, demək iman var. Birincisi budur ki, buyurur, əl-vərəu fil-xəlvə. İmanın birinci əlaməti budur ki, təqvalı olasan, pəhrizkar olasan, amma gizlində. Gizlində təqvalı olmaq imanın əlamətlərindəndir. Niyə gizlində təqvalı olmaq? Yəni, aşkarda bir nəfər təqvalıdırsa, pəhrizkardırsa, bu bəyəm imanın əlaməti deyil. Niyə imam deyir, gizlində təqvalı ola bilsən imanın əlamətidir? Çünki insanlar çox vaxtı cəmiyyət arasında pəhrizkarlıq eləyəndə hələ məlum olmur ki, bu bunun təqvasından irəli gəlir, yoxsa yox. Mümkündür, insanların baxışına görə, insanların görməsinə görə günahdan çəkinir. Məsələn, bir nəfər söyüş söyən adamdır, amma cəmatın içində söyüş söymür. Bu ki, bu əməli tərk eləyir, bu təqvasından tərk eləmir. Cəmatın içindədir deyə tərk eləyir bu işi. Bir nəfər günah eləmək istəyir, tək olsa günah eləyərdi. Amma cəmatın içindədir, mömin cəmiyyətin içindədir, möminlərin baxışı var, möminlərin qınağı var. Bu şeylərə görə çəkinir, təqvalı olur, pəhrizkar olur. Amma bu pəhrizkarlıq onun təqvasından qaynaqlanan bir pəhrizkarlıq deyil. Ümumiyyətlə, insan cəmdə ehtiyat edir günah eləməyə. Cəmiyyət arasında insan ehtiyat edir günah eləməyə. Əgər istəsən, öz imanını imtihan eləyəsən. Yoxlayasan, görəm, mənim imanım həqiqətən də nə qədərdir, keyfiyyəti necədir, həqiqətən də mən Allah üçün tərk eləyirəm bu əməli yoxsa yox. Bunu yoxlamaq istəyirsənsə, bax gör, gizlində təqvalı ola bilirsən yoxsa yox. Təklikdə təqvalı ola bilirsən yoxsa yox. Orada ki, bir mənəm, bir də boş otaq, heç kəs yoxdur. Bax, orada yoxla görsən imanının keyfiyyəti nə qədədir. Orada bir vəsvəsə olunsa, şeytan sənə vəsvəsə eləsə, orada tərk eləyə bilsən, məlumdur ki, səndə iman həqiqidir, keyfiyyəti var. İnsanın imanı o vaxtda orada üzə çıxır. Ki, orada da heç kim yoxdur, heç kimin baxışı yoxdur, heç kim görməyəcək, heç kim bilməyəcək, heç kəs qınamayacaq. Orada əgər təqvalısansa, pəhrizkarsansa, demək həqiqi imana sahibsən. Amma özvə gərək nəzarət eləyəsən. Bu mühüm nöqtədir insan üçün. Bu imanı müəyyən eləməyin yollarından, ən əsaslarındandır. Əllamə Təbatəbai deyir, mən
təhsilimi yekunlaşdırıb vətənə qayıdanda Nəcəfdən ki qayıdırdım ustadıma dedim ki mənim üçün bir dənə nəsihət elə. Son dəfə bir nəsihətdir mən gedim. Dedi ki ömrünün axırına qədər bu ayəni Quranın bu ayəsini yadından çıxartma, unutma. Ki Allah buyurur: "Ələm ya'ləm bi annallaha yara." İnsan əgər bilmirsən ki Allah səni görür, başa düşməmsən ki Allah səni görür. Əgər bu nəzarəti insan dərk edə bilsə, təqvalı olar. Əgər biz bu nəzarəti dərk edə bilsək ki, Allah mənə nəzarət eləyir, Allahdır məni görən, bunu nə dərk edə bilsək, təqvalı olarıq. Oradakı artıq səni heç kəs tanımır, heç kəs yoxdur, heç kəs görmür, günah çıxıb qabağa. Orada o nəzarəti dərk edə bilsən ki, baxma insanlar yoxdur. Allah görür, Allah nəzarət eləyir. Orada dərk eləsən, günahı tərk eləyəcəksən. Həzrəti Yusifi Züleyxanın otağından qapıya tərəf qaçırdan həmin o nəzarət idi ki, Allah məni görür. Gəldi Züleyxa öz bütünün üstünü bir parça ilə örtdü. Həzrəti Yusif soruşdu ki, neynirsən? Dedi, axı bu mənim Allahımdır. Örtürəm ki, görməsin, biz nə edəcəyik? Bizi görməsin. Dedi, axı, sən Allahın ki, bütdü, taxtadı, onu örtdün, görmə. Axı, mənim Allahım hər an daim məni görür. Mən onun qarşısında, onun nəzarətində necə bu işi görə bilərəm? Necə bu günahı eləyə bilərəm? Bax, bu nəzarəti dərk eləyəndə insan təqvalı olur. Ümumiyyətlə, qanun insanı kontrol eləyir. Yolda məsələn sürücüdür. Gözü çoxsu kəməri taxır. Axı niyə taxır? Çünki bilir ki, taxmasa cərimə yazacaqlar. O qanun ki var, kəməri taxmasan cərimələnəcəksən, o qanun insanı artıq kontrol edir. 80-lik yoldur. Məsələn 120 ilə sürmək istəyir. Bilir ki, qabaqda çəkəcək, cərimə gələcək. O nəzarət, o kontrol olunur qanunla. Qanun ki budur. O başa düşür və 80-lə sür. Qanun insana nəzarət edir. Biri budur ki, tək olanda təqvan olsun imam buyurur. Bir nəfər cavan idi, bir naməhrəmin, bir xanımın arxasıca düşmüşdü, gedirdi onun arxasıca. Axşam vaxtı idi. Bu xanım gəldi, gördü ki, da bu bunun arxasıca düşüb. Çöndü, buna dedi ki, həya elə də, utanmırsan. Bir daha kimdən utanım? Burada ki, heç kəs yoxdur. Utanası bir şey yoxdur ki. Kim görür bizi? Aynan ulduzdan başqa heç kəs, heç nə görmür bizi. Bu xanım dedi, aynan ulduz səni görmür. O aynan ulduzu yaradan səni görür. Onların Allahı səni görür. Ondan həya elə. Ondan utan. Ondan gərək həya eləməyi təklikdə də insan bacarsın. Heç kəs görməyəndə də insan bacarsın. Biri gəldi İmam Səccad ağaya dedi, ağacan mən günah eləmişəm, etiraf edirəm. İmam dedi, harda? Dedi, tək idim, təklikdə günah eləmişəm. İmam dedi, səni bir dənə balaca uşaq görsəydi, əgər o günahı eləyərdin, dedi, yox da uşaq mənə baxsaydı, o günah eləməzdim. İmam dedi, sən Allahı o uşaq qədər də bilmirsən. Bəzən belədir ya. İnsan 5 yaşlı uşaqdan həya eləyir, aləmlərin Rəbbindən həya eləmir. Deyir, bu filan şey eləyərdim, uşaq burada olmasaydı. Yəni, uşaq burada olmasa, bu işi görmək olar. Başa düşmür ki, uşaq burada olsa da, olmasa da, Allah buradadır, Allahın nəzarəti buradadır. 5 yaşlı uşağa görə əməli tərk eləyir, Allaha görə əməl tərk eləyə bilmir bu adam. İnsan belədir. Uşaq bəzən görsən, bir iş görmək istəyir, atadan qorxub onu eləmir. Atam bilər, ata gələr, atası görər. Atasından qorxub eləmir.
Atadan qorxan uşaq atanın yanında tərbiyəli olacaq. Atadan ayrıldı da o istədiyin gedib eləyəcək. Amma həmişə atanın yanında olmayacaq. İnsan gərək həm özünü, həm ətrafındakını belə tərbiyə eləsin ki, kimsə kiməsə görə iş görməsin, kimsə kiməsə görə bir şey tərk eləməsin. İnsan Allahın nəzarətindədir. Eləyəndə də, eləməyəndə də, tərk eləyəndə də, pəhrizkar olanda da, hamısında Allahı nəzərə almalısan, başqalarını yox. İmam Səccad da ona görə buyurur, möminin əlamətlərindən biri budur ki, gizlində təqvalı olmağı bacarsın. Heç kəs səni görmür, heç kəs səni tanımır. Səni tanıyan bir cəmiyyətin arasında təqvalı olmağa nə var ki? O asan şeydir. Çünki hamı səni tanıyır. İstəsən də eləyə bilməyəcəksən. Eləsən biabır olarsan, eləsən sənə pis baxarlar, barında pis sözlər danışarlar, imanın barəsində şəkkə düşərlər. Eləməyəcəksən. Amma indi həmin mömini götürəsən, aparsan bir dənə ölkəyə ki, orada ümumiyyətlə bunu tanıyan yoxdur. Deyəsən, indi məsələn, çıx küçəyə, get. Get görüm, burada da naməhrəmə baxmaya biləcəksən. Buradakı da səni heç kəs tanımır. Heç burada halal haram yoxdur insanların nəzərində. Orada görüm, Allahdan qorxub, əgər naməhrəmə baxmırsansa, deməli, sən təqvalı adamsan. Amma yox, gəlirsən burada öz yerində, öz məntəqəndəki hamı səni tanıyır, naməhrəm gəlində başını çevirsən o tərəfə, bu təqva deyil ki, axı sən başqa yerdə olanda heç başını çevirmirdin. Necə gəldi, baxırdın. Və təqva budur ki, təklikdə, imam bunu demək istəyir. Gizlində təqvalı ola biləsən. Və çox qəribə kəlmədir imam bunu deyir. Demir, möminin əlaməti budur ki, namaz qılsın, möminin əlaməti budur, oruç tutsun, möminin əlaməti budur, nafilə namazı qılsın, xums versin, həccə getsin, Kərbəlaya götsün. İmam çox qəribədir, bunların heç birini işlətmir. Gəlir, deyir, gizlində təqvası olsun. Gizlində təqvalı olmaq lazımdır. Bu bir. İkinci əlaməti budur ki, buyurur, Əl-xilmu indəl-qəzəb. Bu çətin məsələdir. Qəzəblənən vaxtı, qəzəb gələn vaxtı, helm, aramlıq. Qəzəblənəndə özü sakitləşdirə bilmək, aram ola bilmək, səbirli ola bilmək. Bu çətindir ya. Görürsən, nə qədər adam var, deyir ki, özümü saxlaya bilmədim filan şey dedim. Elə helm budur ki, yəni qəzəbləndə özünü saxlayaydın. Yəni imanın əlaməti budur ki, iman budur ki, qəzəb gələndə onun qabağına çıxa biləydi. Əgər qəzəb gələndə onu saxlaya biləcək bir qüvvə səndə yoxdursa, demək bu iman deyil. Səni qəzəbləndirən heç nə yox, heç bir hadisə yox, heç kəs səni qəzəbləndirmir və sən də deyirsən ki, mən özümü qəzəbdən saxlayıram. Sən qəzəbləndirən var ki, iman orada məlum olacaq ki, biri ki, səni qəzəbləndirir, qəzəb gəlib üçündən istəyirsən, onu çıxardasan, çölə tüğyan eləyəsən, orada o qəzəb selinin qabağında iman gələ, onu ala, onu saxlaya. Onda o imandır. Yox, əgər qəzəb ki, içərdən sel kimi gələndə iman onun qabağına çıxıb, onu saxlaya bilmirsə, bu iman deyil ki, İmam Səccad ağa buyurur, imanın əlaməti budur ki, qəzəb gələndə sənə aramlıq versin. Burada lazımdır. İmam Səccad ağa Şamda xütbə eləyəndə dedi ki, bizə neçə dənə xüsusiyyət verilib biz Əhl-i Beytə. Burada özlərini, öz fəzilətlərini, öz məqamlarını istəyirdi onlara göstərsin. Dedi, biri helmdir. Allah bizə helm verib, aramlıq verib. Biri gəldi İmam Səccadın yanına, dedi ki, mən bir yerdə idim, orada sizi təhqir edirdilər. Sizin barəzə pis sözlər danışırdılar. İmam dedi, gedək onun cavabını verim. Bu da sevindi. Dedi, indi dava düşəcək. Bəzi adamlar xəstədirlər də, belə xəstəlikləri var. Zövq alır, ləzzət alır ki, iki nəfərin arasını vursun. İki nəfəri dalaşdırsın, dursun qırağdan tamaşa eləsin.
Ondan bir dənə söz buna deyəcək. Bundan bir dənə söz gəlib bunu deyəcək. Onların arasını vuracaq, dava, qırğın düşəcək. Bu da durur ləzzətlə baxacaq. Gəldi imam, imam dedi, gedək cavabım verim də. Gəldi imam dedi, o sözü deyəni tapdı. Dedim, sən demisən. Dedim, mənim barəmdəki o sözləri demisən sən. Əgər mən doğrudan da beləyəmsə, Allah məni bağışlasın. Əgər mən belə dövrəmsə, onda Allah səni bağışlasın. Çünki sən mənim haqqıma girmisən. Sağollaşdı, getdi. Helm. Helm olanda məsələni düzgün həll eləyə bilirsən. İkinci sifət budur. Qəzəblənən vaxtı səbr eləmək bacar. Aram olmaq bacar. Həlim ol. Yumuşaq ol. Həlim olmaq peyğəmbərlərin xüsusiyyətlərindəndir. Həlim olmaq böyük insanların xüsusiyyətlərindəndir. Amma nə vaxt? Baxın, biz burada qatışdırıq. Məsələn, bir nəfər sakit adamdır. Biz o sakit xüsusiyyətli adama deyirik, bu çox həlim adamdır. Yox, yox, bu onunla əlaqəsi yoxdur. İnsanın həlimliyi harada bilinər? Qəzəblənən vaxt. Qəzəblənməyənə qədər məlumdur ki, bu hələ sakit adamdır, yox, ya yox. Gərək qəzəblənəndə məlum olsun. Peyğəmbərlərin xüsusiyyətlərindən biri bax bu idi ki, insanlar onları qəzəbləndirsə də o aram reaksiya verirdilər. Bizim Peyğəmbərimizin başına heyvan içalatı tökürdülər. Bizim Peyğəmbərimizin başına Yahudi qadın zibil tökürdü. Bir gün keçəndə gördü, tökülmədi. O soruşdu, bu qadın haradadır axı, niyə bu işi görmədi? Baxın, Peyğəmbər Allah yolunda əziyyət çəkməyi sevir. Bir gün əziyyət çəkməyib, deyək, bu niyə eləmədi bu işi? Ha, bizə Allah yolunda bir iki kəlmə söz deyən kimi az qala dindən çıxaq. Ki, filan kəs görmə, Peyğəmbər başına zibil tökürlər. Bir gün tökməyin, deyək, haradadır bunu? Niyə yoxdur? Allah yolunda əziyyət çəkirək. Başa düşür ki, mən Allahın dinin gətirmişəm deyə o itiraz eləyir. Sən Allahın dininin sözün deyəndə biri sənin barəndə pis danışacaq, ləzzət alay bundan, keyf apar. Allahın dini üçün eləyirlər də bu şey sən. Allahın dini ilə düşmənçilik eləyir, ortada vasitə sənsən. Peyğəmbərlər bu cür idilər. Malikəşlər küçəylə keçirdi, bir nəfər tanımırdı onu. Çıxdı qabağına, artıq sözlər dedi malikəşlərə. O, malikə o sözü demək olar. Pis sözlər dedi malikəşlərin üzünə, bazarın içində. Heç nə demədi, keçdi, getdi. Üstündən biraz keçmişdi, biri o pis söz deyənə dedi ki, sən bilirsən o kimə dedin o sözləri. Yox, kimi? Yox, malikəşlər, əlinin qoşun başçısı. Dedi, doğrudan o malik idi, dedi, hə. Soraqlaşdı, soraqlaşdı, gəldi, tapdı ki, üzürsün. Gəldi, gördü, malik əşlər məsciddə, dedi. Gəldi, yaxınlaşdı, dedi, mən səndən özür istəyirəm, bağışla məni. Dedi, mən ki, yoldan gedirdim, mənim qəsdim məscidə gəlmək deyir idi. Amma sən ki, o sözləri mənə dedin, yolumu dəyişdim, gəldim məscidə, iki rükət namaz qılım, sən barəndə dua eləyim ki, Allah səni bağışlasın. Amma malikəşlər cavabın artıqlaması ilə verə bilərdi. Amma gedib onun barəsində dua elə ki, Allah bunu bağışla da bu bilmir, başa düşmür. Qəzəb gələndə həlim olmaq bu möminin xüsusiyyətlərindəndir. Üçüncü xüsusiyyət budur ki, əs-sədaqatu fil qillə. İnfaq eləmək, pulundan keçmək, sədəqə vermək. Ehtiyacının ehtiyacını təmin eləyə bilmək. Amma kimə pulundan keçəsən, ehtiyacı olana, bax, burasına diqqət eləmək lazımdır. Ya. Biz bir çox vaxtlarda pulumuzdan keçməyi bacarırıq, amma ehtiyacı olana, olan şeylərə yox. Özümün xoşladığım, özümün bəyəndiyim yerlərə sərf eləmək bu cür. İnfaq eləyirik. Amma imam buyurur, o yerə infaq eləyəsən ki, ora ehtiyac var. O kəsə infaq eləyəsən ki, ona ehtiyacı var ona. Budur möminin xüsusiyyəti. Yoxsa mömin ola bilər bir nəfər elə əli açıq adamdır, infaq eləyir. Amma ehtiyaclıya yox.
özünün bəyəndiyi, özünün istədiyi yerə. Deyəndə ki, bu pulu bura xərcləmə də, baxsın, bu şeyə xərcləsən, daha çox ehtiyac var buna. Yox, özü ki, onu istəyir, ora xərcləyəcək. Dördüncü buyurur, əs-sidq indəl-xov, düz danışmaq. Düz danışmaq imanın əlamətlərindəndir. Bəzən düz danışır, çünki özünün xeyri nədir deyə düz danışır. Belə yox. Belə olmasın. Mənfəətə görə olmasın. Düz danışmaq, amma hətta sənin ziyanıvı olsa da düz danışasın. Bu düz danışmaq. Hətta bilirsən ki, bu düz danışmaqla sənə zərər gələcək, orada da düz danışasan. Nəinki, mənə harda sərf eləyirsə, orada düz danışım. Belə yox, bu imanın əlaməti deyil. Əbu Zər üçüncü xəlifə çağırdı. Dedi ki, sən ən acığın gələn səhra, çöllük haradır? Dedi, Rəvəzə çölü. Dedi, Rəvəzəyə sürgün eləyim. O bilir ki, bunu sürgün eləyəcəklər. Ən acığı gələn hansıdır onu deyir. Çünki onu soruşublar ondan. Bu cəmiyyətimizin əsas problemlərindən o biri budur. Ki biz özümüzə sərf edən yerdə düz danışırıq. Qədirxumda hamısı yalandan dedilər Həzrət Əli Salama ki, səni təbrik edirik. Əgər orada düz danışan olsaydılar, elə Peyğəmbərə deyirdilər ki, biz mənim vilayətini qəbul eləmirik. Amma yalandan düz danışdılar. Qəbul eləmirdilər, amma dedilər, bəli, biz qəbul edirik. Həzrət Əli Kufədə məsciddə söhbət edirdi. Adam da çox idi, oturmuşdu cəmat. Üzün tutdu cəmata, dedi ki, ay cəmat, Qədirxum kimin yadındadır? Müsibətdir ya, Əli, bir sual soruşur, heç heç cavab vermir ona. Halbuki o məsciddə oturanların çoxusu Qədirxumda iştirak eləmişdilər. İmam soruşdu ki, Qədirxum burada kimin yadındadır? Bir neçə nəfər əlini qaldırdı ki, dedi, bizim yadımızdadır Qədirxum. Ənəs ibn Malik düz mənbərin aşağısında əyləşmişdi, oturmuşdu. Və Qədirxumda da olmuşdu, iştirak eləmişdi. Ağa dedi ki, Ənəs, sən yadımda deyil, Qədirxum. Dedi, mən qocalmışam, yadımdan çıxıb. Yalan danışdı. Ağa dedi, əgər yadından çıxıb, eyb yoxdur. Nəyinə mi olar? Amma əgər yalan deyirsən, ümid varam, böyük bir bəla tutar səni. Yalan danışdın. Xüsusən, yalan deyirsən. Bir müddətdən sonra bərəz xəstəliyi tutmuşdu. Ömrünün axırı idi artıq. Dedilər, bu xəstəliyi hardan tapdın? Dedi, bu əlinin nifrininin nəticəsidir. Əlinin nifrinindən bu şey baş verdi. Buzur o, gərək adam düz danışan olsun. Amma mənfəətivə görə yox. Hətta sənin zərərli olsa da belə düz danışmağı bacarasan. Bu dörd, beşincisi də buyur, əs-səbru indəl musibə. Müsibət gələn vaxtı səbirli olmaq iman əlamətlərindəndir. İmam Hüseyin əleyhissalam ən əzəmətli müsibəti gördü, yaşadı. İmamın gördüyü müsibəti heç kəs dünyada görməz. O müsibətin içində imam səbr nümayiş elətdirirdi. Mələklər təəccüb elirdilər İmam Hüseyin əleyhissalamın səbrinə. Səbr eləməyi bacarmaq. Dua eləmişsən, qəbul olmadı, dərhal su üzərinə düşmə, bəd gümana düşmə, Allah barəsində pis-pis şeylər fikirləşmə ki, Allah məni unutdu, Allah mənə vermədi, Allah belə elədi. Səbirli olmaq lazımdır. Allah vermədi, səbirli ol. Bəla gəldi, səbirli ol. Əgər istəyirsənsə görəsən ki, həqiqi imanı sahibsən, yoxsa yox. Ki, bu 5 dənə xüsusiyyət, imam buyurur, imanı imtihan eləməyin, yoxlamağın ən gözəl yollarından ki, bunların vasitəsindən yoxla, imtihan elə ki, gör, sən imanın həqiqidir, keyfiyyətidir, yoxsa yox. Allah bizləri həqiqi iman əhlindən qərar versin, inşallah. İlahi pərvərdigara səlat veririk.
izzət-i əzəmət və xatir sən ant veririk Peyğəmbərin hörmətinə, İmam Zaman ağamızın zuhurunu təcil elə, ilahi pərvərdigara, dünya və axirət bizləri Quran və əhl-i beytdən ayrı salma, ilahi iltiması dua istəyənlərin hacətlərini rəva elə, ilahi xəstələrimizə şəfa kəramət elə, ilahi əskərlərimizi, zabitlərimizi yerin göyün bəlasından hifz elə, İlahi, yaralı olan zabit və əskərlərimizi Əhl-i Beytin hörmətinə tez bir zamanda onlara şəfa kəramət elə, şəhid olan əskər və zabitlərimizi İmam Hüseyn ə.səlamdan Kərbəla şəhidləri ilə məhşur elə, İlahi, pərvərdigara, izzətin xatirinə izzətimizi əlimizdən alma, İlahi, yadımızdan çıxan duaları bizim barəmizdə qəbul elə, İlahi, pərvərdigara, övladı olmayanlara əməli salih övladlar nəsib elə, İlahi, ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlahi, sənin dini və xidmət eləməkdə bizlərə tofiq inayət elə. İlahi, dini və xidmət eləyənləri müvəffəq elə. İlahi, dinivin düşmənlərini zəlil və məhvə nabud elə. İlahi, İslamın bayrağını uca qərar ver. İlahi, pərvərdigara vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi, bu vətənin düşmənlərini zəlil elə. İlahi, pərvərdigara Dünyada Əhl-i Beytin ziyarətini, qiyamət günü şəfaətin bizlərə nəsib elə, haqqı batildən ayırmağa bizlərə furqan əta elə, İlahi pərvərdigara öz nurundan bizlərə heybət əta elə, İlahi bizləri ilm və əməl əhlindən qərar ver. İlahi pərvərdigara İmam Zaman ağamızın zuhurun bizim zamanımızda qərar ver və İmam Zaman ağamızın zuhurun təcil elə. Və salamu aleykum və rəhmətullah.